Könül Xasiyeva Almaniyaya getdimi? Xəbər verdiyimiz kimi, xalq artisti Könül Xasiyeva bir müddət əvvəl boğazında şiş aşkarlandığını və müalicə üçün maddi yardıma ehtiyacı olduğunu açıqlayıb. Könül Xasiyeva əvvəl zənglərə cavab verib danışa bilmədiyini söyləyib. Ehtiyacı olan pul toplandıqdan sonra isə xanəndə zənglərə cavab verməyib. O, Almaniyaya gedib-getməməsi ilə bağlı sualları cavabsız qoyub. Qeyd edək ki, xanım da Instagramda müraciət ünvanlayaraq 254 min manat toplanmasını istəmişdi. Sənət adamlarından müraciət etsə də, ifaçıya yalnız əməkdar artist Yusuf Mustafaev 1000 dollar pul göndərmişdi. Xasiyeva isə onun ifasını sevən bir neçə şəxsin ona böyük məbləğ göndərdiyini və pulun tamamlandığını açıqlamışdı.